Sizin adımlarını hak döyüşünde eşk ile fedakarlık ile cesaret ile ey yurduna ey torpağına bağlı olan kes Allah da seni müjdeledi şehadet ile ey yurduna ey torpağına bağlı olan kes Allah da seni müjdeledi şehadet ile Verdin vətən uğrunda feda canı bu kamra Oldun ki şehit sen yaşasın Azerbaycan Yazdığın adını qanlı heriflerle silinmez Hem tarihe hem kalbimize kahraman insan Verdin vətən uğrunda feda canı bu kamra Oldun ki şehit sen yaşasın Azerbaycan Yazdığın adını qanlı heriflerle silinmez Hem tarihe hem kalbimize kahraman insan Fəzilət daşıyan adı şəhidlik Əzminlə qazandın o mübarək adı səndə Yalnız ucalar şəhidlik məqamına yalnız Haqqın yolun eşqi ilə davam eylə səbəndə Yalnız ucalar şəhidlik məqamına yalnız Haqqın yolun eşqi ilə davam eylə səbəndə Verdin vətən uğrunda feda canı bu kamra Oldun ki şehit sen yaşasın Azerbaycan Yazdığın adını qanlı heriflerle silinmez Hem tarihe hem kalbimize kahraman insan Verdin vətən uğrunda feda canı bu kamra Oldun ki şehit sen yaşasın Azerbaycan Yazdığın adını qanlı heriflerle silinmez Hem tarihe hem kalbimize kahraman insan Verdim vətən uğrunda feda canı bu kamran Verdim vətən uğrunda feda canı bu kamran Oldun ki şehitsen yaşasın Azerbaycan Yazdın adını qanlı heriflerle silinmez Hem tarihe hem kalbimize kahraman insan Hem tarihe hem kalbimize kahraman insan Verdin vətən uğrunda feda canı bu kamra Oldun ki şehit sen yaşasın Azerbaycan Yazdığın adını qanlı heriflerle silinmez Hem tarihe hem kalbimize kahraman insan Verdin vətən uğrunda feda canı bu kamra Oldun ki şehit sen yaşasın Azerbaycan Yazdığın adını qanlı heriflerle silinmez Hem tarihe hem kalbimize kahraman insan Bizim kahraman babamızın, şahit evladımızın il dönümü tədbiri kesilir. Bu bir aspektle siz de davet olmuşsunuz. Eyni zamanda bütün diğer şahitlerimiz gibi bizim əziz babamızın xatirəsini əbədiləşdirmək için onun adına daşıyan güzel bir xatirə bulaq kompleksidir ki, ərsəyə gətirilibdir. Bildiğiniz gibi 44 günlük devam eden Büyük Vatan Muharibesi 2. Qarabağ Döyüşü Müzaffer Ali Başkomandanın rəhbərliyi ilə
Azərbaycan ordusu büyük zəfər qələbəsi ilə başa çatdı. Biz bir neçə gündən sonra bu zəfər gününün təntənəsini bütün Azərbaycan xalqı geniş şəkildə qeyd edəcəkdir. Və biz bu təntənəni, bu sevincini yaşayırıq. Əlbəttə bu sevinci bizə yaşadan bu böyük qələbənin, tarixi qələbənin bizə qazandıran Müzəffər Ali Başkomandanımız başta olmaqla qəhrəman Azərbaycan ordusu, onun əsgər və zabitləri, Azərbaycan xalqının birliyi bu ilaqəti bizə qazandırdı. Bəli, qələbəmizin əsas təminatçısı, bəs dediyim kimi, bizim birlikdə güclü olmağımız oldu. Xalq, prezident, ordu birliyi, bu vahid birlik, cənab prezidentimizin ətrafında sırf bir yumruq kimi birləşməsi və bu dəmir yumruğun erməni kəsbkarları qarşısında sırf amansızcasına görülən tədbirlər bəli, çox böyük bir müaliyyətin əldə edilməsinə səbəb oldu. Biz artıq dünyada məğlub edilmişlər adını özlərimizdən götürdük. Biz ermənilərin məğlub edilməz ordu bütünü qarşıdır. Biz Azərbaycan xalqının nə qədər böyük xalq olduğunu dünyaya bəyan etdik, göstərdik. Biz eyni zamanda Azərbaycan evladlarının, Azərbaycan gənclərinin vətənə, torpağa, elə, obaya nə qədər bağlı olduğunu öz qanımızla, canımızla, vətənimizi hər şeydən üstün tutmağımızla sübut etdik. Azərbaycan xalqı bütün göstərdi ki, bu xalq qəhrəman evladlar yetişdirə bilmək imkanına qabiliyyətən malik haqdır. Bu xalq böyük xalqdır. Bu xalqın rəhbəri Müzəffər Ali Başkomandan böyük sərkərdədir. Ən çətin anlarda doğru və düzgün qərarlar vermək iqtidardan malik olan bir liderdir. Sözün əsr mənasında bir liderdir ki, yetinib bütün dünyaya özün mahir bir sərkərdəlik bacarını dünyaya nümayiş etdirə bildi. Eyni zamanda biz göstərə bildik ki, bu müharibədə bizim ordumuz əsir peşəkar bir ordudur. Bu ordunun hər bir əskəri, hər bir zabiti öz vətənini canından daha üstün tutur. Onların hər biri lazım gəlsə canını, qanını bu torpağa, bu torpaq vətən uğrunda verməyə və tökməyə hazırdır. Yəni biz bunu göstərdik və biz bir daha nəyə qadir olduğumuzu nümayiş etdirdik. Bir daha qeyd olunmalıdır ki, cənab prezidentimizin də dəfələrlə qeyd etdiyi kimi, doğrudur, biz uzun illər öz hərbi potensialımızın müasir texnologiyalar əsasında formalaşdırmasına çalışmışıq və müasir texnika ilə təhsilatımız kifayət qədər olmuşdur. Lakin o böyük qələbə əldə edilməsində ən böyük zəhmət olan, əmək olan şübhəsiz ki, bizim əskərlərimiz olmuşdur. Bizim bu böyük qələbə əldə edilməsində qəhrəmanlıq göstərmiş bütün şəhidlərimizə Allah Taala'dan gəngən rəhmət diləyirik. Eyni zamanda qazi olmuş, yaralanmış bütün balalarımızın tezliklə şəfa tapmasını diləyirik. Və ümumiyyətlə bu döyüşdə iştirak edən, ola bilər qazi də olmayıb, ola bilsin ki, şəhid də olmayıb, ama döyüşüb, sağ salamat bugün geri qayıdıb, bugün onlar da bizim fəxrimizdir. Çünki onların da bu böyük qələbənin əldə edilməsində kifayət qədər böyük əmək zəhməti var. Bunlar dəyərləndirilir. Bugün Ali Başkomandanın rəhbərliyi ilə, prezidentimizin rəhbərliyi ilə, birinci vitse prezident Mehriban xanımın böyük dəstəyi ilə şəhid ailələrinin sosial problemlərin həll istiqamətində ciddi addımlar atılır. Qazilərimiz öz fiziki sağlamlığına qayıtması üçün, normal həyata qayıtması üçün onların müalicəsi davam etdirilir. Xaricdə, ölkədə, hər tərəfdə. Və bu günlərdə bilirsiniz ki, cənab prezidentimizin verdiyi son sərəncamlar və fərmanlar da həm şəhid ailələrinin, eyni zamanda qazilərimizin, vətən müharibə iştirakçılarının sosial problemlərinin həllinə istiqamətlənmişdir. Cəmiyyətimizdə bugün ən nüfuzlu, ən hörmətli təbəqə, mən deyərdim ki, məhz bax, bugün adını çəkdiyimiz həm şəhid ailələrindir, həm bizim qazilərimizdir, həm bu böyük müharibənin qələbəsində əldə edilmiş böyük zəfərdə iştirak olan hər bir kəsdir. Biz şəhidlərimizin bugün qarşısında baş əyirik, onlara Allah Taala'dan gəngən rəhmət diləyirik və yeri gəlmişkən, bu şəhidlərimizin belə vətənpərvər, vətəni sevən, gözəl bir evlat kimi yetişməsində əməyi, zəhməti olan valideynlərə çox sağ olun deyirik.
onlara minnettarlığımızı bildirdik. Çünkü şahitlik məri doğrudan da vətənə olan sevginin kulminasiyasıdır, zirvəsidir, en uca zirvəsidir. Eğer vətən sevgisi olmasa, o könlü olarak heç vaxt gedib vətən için canını koymazdı. Ama bu sevgi harada formalaşıb, birinci növbədə onun ailəsində formalaşıb. Ana ailəsində formalaşdı. Ana tərbiyəsində, ata tərbiyəsində, məktəbdə, cəmiyyətdə, ona görə də. Bak, bu cür evlatlar yetiştirilen her bir şəxsin karşısında biz minnettarlığımızı bildirmeliyiz. Teşekkür edip çok sağ ol demeliyiz ki, vətənin çətin anında, o harayında onlar yetiştirilen, öz vətənpərverliklerini nümayiş etdirdiler. Yani bize bugün milli ruhlu belə gənclər lazımdır. Çünkü Azərbaycanımız bundan sonra da inkişaf edilir. Eləyəcək, daha güclü, daha qüvvətli bir dövlətə çevrilir ve çevriləcək. Gənclər bizim gələcəyimizdir. Azərbaycanın gələcək tarihini gənclərimiz həll edəcəkdir. Biz bu cür gənclərimizlə, bizim şəhid balalarımızla, igid qazilərimizlə, qəhrəman evladlarımızla fəxr edirik. Allah olan hər birinə bir daha təkrar şəhidlərimizə gərgən rəhmət, qazilərimizə can sağlığı, balalarımıza gələcək işlərində, uğurlarında, fəaliyyətlərində böyük bəxəyyətlər arzu edirəm. Və bugünkü tədbirə dəvət alıb gəldiyinizə görə sizə hər birinizə təşəkkür edirəm. Artık bu cür tədbirlərin keçirilməsi Respublikamızın her yerinde, o cümleden Lənkəranda bir ənəniyə çevrilir. Bəli, bu demektir ki, bizim şəhidlərimiz yaşayır, bizim şəhidlərimiz yaşayacaqdır. Onların xatirəsi her zaman qəlblərdə əziz tutulacaqdır. Əgər bugün şəhidlərimizin adı anılırsa, onların adının əbədiləşdirilməsi üçün hansısa bir tədbirlər həyata keçirilirsə, əgər bizim şəhidlərimizin davamçıları bu günləri cəmiyyətdə formalaşıb yetişirsə, demək şəhidlərimiz yaşayır, şəhidlərimiz yaşayırsa, Azərbaycanımız yaşayır, gələcəyimiz yaşayır. Sağ olun. Əziz həmvətənlər, hörmətli tələbələr, şəhidlik böyük zirvədir. Şəhidlik müqəddəsliyidir. Əgər biz müəllimlər belə qəhrəmanlar yetişdirmişsiniz. Deməli, zərrə qədər, damla qədər bizim də əməyimiz olur. Kamran mənim ən əziz şagirdlərindən biri olur. Çox sakin, təmkinli bir gənc idi. Adətən biz, mən yaşlı adamlar, burada çoxdur elə adamlar, həmişə fikirləşərdik ki, 60-cı illərin gəncləri yaxşıdır. Müqayisə edərdik. Deyərdik ki, bu 30 il ərzində hətta elə fikirləşərdik ki, bu gənclərə silah qızma olmaz. Amma sən demə fikirlərimiz yanlış imiş. Bax, İndiki gənclərimiz ermənin başına daş saldı. İndiki müasir gənclərimiz, indi yenə də bizim gənclərimiz var. Və onlar hər bir zaman bizim Ali Baş Komandanın çağırışına hazırdır. Mənim əzizlərim, mən qısa danışmaq istəyirəm. Mən də bu şagirdim haqqında Kamran Hey romanı üzərində işləyirəm. Yaxın günlərdə onu əldə edəcəksiniz. İndi hamınıza bir vəsiyyətim var. Mənim 76 yaşım var. Sizə vəsiyyətim odur ki, bax bu ocağı pir hesab edin. O pirlərə gedirlər, mən onun əleyhinə deyiləm. Amma ən əsas pir bu ocaqdır. Onu ziyarətə gəlin. Sağ olun. Lakin aynı. İndi səsləndirəcəyim şeydir, Civan şəhərinin şəhidi Səmədov Kamran Zeyhin oğluna ünvanlayıram. Şeirimin adı Şəhidin Səsi. Dinlə məni, düşün biraz. Minlərin son nəfəsiyə. Bu gün torpaq atdı yətən, həmin şəhidin səsiyə. Unutmayın bizi bir an, keçsə də çox uzun zaman. Düşmənə dilədən aman. O hərbinin məhkəsiyəm. Bu gün torpaq altında yatan həmin şəhidin səsiyəm. Məni bilənlərdən soruşun.
Məni bilənlərdən soruşun, cəsarətli o mərd duruşu kimisə tez unutmuş. O hərbinin xatirəsiyəm. Bu gün torpaq atlayasan, həmin şəhidin səsiyəm. Mən yetim qalmış uşağın, mən yetim qalmış uşağın, mən odu sönmüş ocağın, mən namusu Qarabağın, çox babamın nəvəsiyəm. Bu gün torpaq atlayasan, həmin şəhidin səsiyəm. Allah bütün şeylərimizə rəhmət eləsin. Bütün şeylərimizin ruhu başında baş eləsin. Demək ki, bu da yazıdır. Ağlama şəhid anası. Oğlundan Allah razıdır. Ağlama şəhid anası. Saçın dərddən ağarmasın. Ömrünüz zaman almasın. Gözlərin yollarda qalmasın. Ağlama şəhid anası. Gileylən mərd aleyhindən, kədəri at ürəyindən, yaş silinsin gözlərindən, ağlama şəhid anası, ağlama şəhid anası. Mən torbanın, öz adı vardır, öz urbanın, yanlara baş eğməyib, Azərbaycan qəhrəmanı. Hamımız hoş geldiniz. Ben de bütün şehirler adına Ankara elimizin başçısı Aliye Mellim'e minnakları bildirirəm. Allah ona can sağlığı versin. Hatta bununla diyebilirim. Ona göre ki o şehir vadelerine dikkati güldü olduğuna göre biz onun minnakları Allah'ına can sağlığı versin. Bir de ki bu kulağın asılışında Asaf Cahangir kardeşimiz var. Onun qarşı çıxmasında onun zəhməti böyüdür. Allah razı olsun. Can sağ olsun. Allah da fəncərini yaşayırlar. Minnətdar. Çox sağ olsun. Allah razı olsun. Siz öz zəhmətinizə hal edin ki, sizə zəhmətlər verin. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Şəhidlərimizi belə yaşadırız. Çox sağ olun. Qalqalım. Vətən övladları ölkənin ərazi bütövlüyü uğrunda vuruşdular, canlarını fəda elədilər. Allah tərəfindən onlardan verilmiş ən şirin canını fəda elədilər. Onlar qismən aramızda yoxdurlarsa, ruhən yaşayırlar. Minnətdarlığımı bildirirəm ki, bir şəhidin xatirəsinə tikilmiş bulağın açılışında iştirak ediyorsunuz. Hamıza teşekkür ediyorum. Şehitlerin ruhunu hemşe aziz tutursunuz. Hale ben de size daha iyi.
Bazılarımızın da canını sağlamak. Allah sizden de razı olsun. Ordumuzu, askerlerimizi korusun inşallah. Bazılarımızı, hastalarımıza Allah şifa sizler birinci araba, sizler ikinci araba. Bütün şahitlerimiz arasında başarılıyız. Sizler birinci araba, sizler ikinci araba. Orada dövüşte gazi olan, metron olan şahsızlar birinci arabanın ve ikinci arabanın şahitlerini anlatılır. Bir de onların kadrini bilir ve selam. Başka hiçbir şey. Allah size razı olsun. Var olsun. Allah sizlere var olsun. Allah korusun inşallah. Sağ olun. Can sağlığın olsun. Birinci vatan müharibəsində çok ağır günler olub. Bizim nəinki silahımız, nəinki paltarımız, nəinki yeməyimiz, nəinki ordumuz, nəinki bizim başçımız yox idi. Dövlətimiz parçalanmışdı. Şükür olsun Allah ki, bizi o 80 faiz torpaqları saxladı. Əgər biz birinci vatan müharibəsində keçərək olmasaydı, torpaqlar bölünmüşdü. Azərbaycan ordusu, Azərbaycan dövləti yox idi. Şükür olsun Allah, ulu öndərimiz Heydər Əliyev hakimə gələndən sonra bir dənə söz işlətdi 1994-cü ildə dedi ki, torpaqlar alınacaq. Bugünkü günü də davamçısı Cənab İlham Əliyev öz möhrünü və dünyaya sübut edəcək. 3 il müddətində elə bir dünyada belə bir dövlət olmadı ki, torpaqları işğaldan azad edəcək. Bu günlər bu Ali Başkomandan Cənab İlham Əliyev başda olmaqla 44 gün ərzində bizim Qarabağ qazilərimiz, müharibə iştirakçılarımız bu hasad biçdir. Hamd olsun Allah. Adı bir hadisə var ya olanda adam yaxın gələn bir. Orada o güllərin qabağında qalmaq mən yenə deyirəm Qarabağ qaziləri, veteranlar, özüm bir veteran olaraq hamısı qabağında baş əyirəm. Şəhidlər ölməz, əbədi yaşardır. Allah hamımıza razı olsun, minnətdar olsun. Sağ olun. Sağ olun. Allah şəhidinizə rəhmət eləsin. Allah var. Salavat Peyğəmbər zamanı. Azərbaycanımızın torpaqları uğrunda şirin canlarından keçən bütün qəhrəman şəhidlərimizin ruhlarına gözəl ucalı bir sələvat zikr edir. Məclisimizdə əyləşən ağsaqqallar, cavanlar, qonaqlarımız, xidmət göstərənlərin cəmi anvatlarına sələvat zikr edir. İnşallah
çalışaram, çox uzun uzadı danışmayayım, 10 dəqiqəni keçməsin üçün ruhani qardaşlar gəliblər inşallah, onların da nəfəslərindən istifadə eləyəcək. Şəhid məclisidir, burada hər kəs danışırsa, hər kəs dinləyirsə, oturursa, xidmət edirsə, Allah təbarək və təala onun bütün dəqiqələrinə savab yazar. Allah təala bütün şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur eləsin. Dinimizdə ən şərafətli ölüm şəhidlik zirvəsinə yetişməkdir. Şəhidlərimiz və qazilərimiz 44 günlük vətən müharibəsində böyük fədakarlıq nümayiş etdirdilər. Şəhidlərimiz Azərbaycan tarixində yeni bir səhifə açdılar. Elə bir səhifə yazdılar ki, Azərbaycan tarixində heç vaxt unudulmayacaq. Gələcək nəsil o tarixi iftixarla yad edəcəklər. Şəhidlər ölmürlər, şəhidlər əksinə əbədəlik qazanırlar. Şəhidlər ləyaqətli yaşam nümunəsi ortaya qoyan insanlardırlar. Şəhidlər bizlərə qələbə sevinci yaşadan qəhrəmanlardılar. Şəhidlər bizlərə azadlıq bəxş edən insanlardılar. Şəhidlər söz meydanının yox, əməl meydanının qəhrəmanlarıdırlar. Şəhidlər qiyamətin günündə, məhşərə gələndə hörmət əlaməti olaraq peyğəmbərlər onlar üçün ayağa qalxacaqlar. İnsanın fəth edə biləcəyi ən uca zirvələrdən biri şəhidlik zirvəsidir. Üç cür ölüm var. Birinci ölüm qəlbin ölümüdür. İnsanın qəlbi ölür, ona deyirlər, bu adam diri ikən ölüdür. Danışırsan qulaq asmır, heç nəyə əhəmiyyət vermir, hər şeyə soyuqqanlı davranır. Onun üçün müqəddəs bir şey yoxdur. Ona görə filan kəsin qəlbi ölüb. İkinci ölüm cəmiyyətin ölümüdür. Allah uzaq eləsin, cəmiyyət elə bir cəhalət bataqlığında batır. Kimə yaxın gedirsən, görürsən ki, onlar heç nə onları üçün maraqlandırmır. Həmən ölü bir cəmiyyətdə istər din xadimləri, istər təbiblər, istər müəllimlər, hamısı qərib olarlar ki, bu nə cəmiyyətdir biz yaşayırıq. Üçüncü, qırmızı ölümdür. Şəhidlikdir o ölüm. Qırmızı ölüm bu iki dediyim ölümü bəzən dirildə bilir. O qəlbi ölən insanı da dirildə bilir, ölmüş bir cəmiyyəti də diriltməyə gücü çatır. Hazreti Ali Aleyhisselam İsa Peyğəmbərin zamanı ilə öz zamanını müqayisə edir. Bir gün buyurur ki, bilsəniz İsa Peyğəmbərin dövrü mənim dövrümdən daha yaxşı idi. Deyirlər, yəni bu necə ola bilər? Sənin dövrün İslam, müsəlman bir dövrdür. İnsanlar artıq inkişafa doğru gedirlər. İsa'nın dövrü sənin dövründən necə yaxşı ola bilər? Hazret buyurdu ki, İsa Peyğəmbər ölüləri dirildirdi. Nə var ölünü diriltməyə? Amma mənim dövrümdə bəzi iki ayaqlı diri ölülər var, gəzirlər, amma ölü kimidirlər. Bunları diriltmək ondan çətindir. Biri yatıb, onu durğuzur, sən dur ayağa namazı, o duracaq ayağa. Biri yatmayıb, özün vurub yuxuluğa. Sən onu durğuza bilməzsən ki, deyirsən filanı, dur namaz vaxtıdır. Yatanı oyatmaq olur, özün yuxuluğa vuranı oyatmaq olmaz. Əgər bir insanlar ki, ruhən ölüblər, onları bir neçə şey dirildir, biri də şəhidlərimizin paç qanlarıdır. O, məndən qabaqçı dəyərli qardaşım da dedi, şəhidlərin qanı yerə tökülmür, insanların damarlarına axır. Həmən o cəsarət, həmən o şücaət insanlarda artıq zahir olmağa başlayır. Və mən... Söhbətimin əvvəlində dedim, baş sağlığı olaraq bir neçə dəqiqə danışıram, çox yormaq istəmirəm. Bu, axırıncı sözüm olsun, dəyərli qardaşlarımdan istifadə edək. Şəhidlər seçilmiş insanlardır. O insanlardır ki, onlar sağ ikən fədakar, təvazukar və Allaha bağlı bir imanla yaşadılar və onlara da o şəhidlik qismət oldu. Qurani-Kərim buyurur ki,
Zamanı ki Adem Aleyhisselam ruh Adem Aleyhisselam'a ki elə ki Allah bir vənəfəxtü fiyimin ruh öz ruhundan üfürdüm Adem'e. Adem vücuda gələndən sonra Allah əmr elədi bütün mələklərə bu kişinin qabağında bir təzim edir, uçsudu. Uçsudu Azərbaycan dilində səcdə idi. Amma buradakı səcdə bizim Allaha səcdə elədiyimiz mənası daşımır. Yəni təzim edir. Bu kişi mənim şah əsərimdir. Yəni bunun qarşısında bir sayğı göstərir. Bütün mələklər sayğı göstərdilər. Adəm əleyhissalama təvazu çağırdıq elədilər. İlla iblis. İblisdən başqa istəmədi kiçilsin. Böyük ruhun qarşısında kiçilməyi özünə təkəbbürçülük bildi. Və nəticə etibarıyla onun bütün fəzilətləri, məqamı əlindən çıxdı. Gələk Peyğəmbərimizin dövrünə. Peyğəmbərimiz vida həccindən qayıdır 120 min hacı ilə. Allah Teala istəyir həmən o Kəbəni ziyarət edən hacıları bir imtihan eləyər. Əmr edir ki, ya Peyğəmbər, bu insanlara 120 min hacıya denən ki, bir kişini indi mən təyin edəcəm, onun ruhu çox böyükdür, onun qarşısında kiçilməyə bacarsınlar. Peyğəmbər buyurur ki, ya Əli, gəl yaxına, Həzrət Əli gəlir, buyur, mən kuntum mavla, fəhaza əliyyum mavla. Ay cəmahat, ey insanlar, mən kimin mövlasıyam, Əli də onun mövlasıdır. Bu kişinin qarşısında təzim eləyin, saygı göstərin və buna beyyət eləyin. Bir dördülər ki, insanların rəngi dəyişdi, bu ondan pıçıldadı, o bundan. Əşi, Əliyə biz niyə beyyət eləyək, biz ona niyə saygı, o yaşda da bizdən balacadır. Və hələ bir bahanə gətirməli ilə böyük ruhun qarşısında kiçilməyə bilmədilər və nəticə etibarı ilə bəlalar bəlaların darıca gəldi və Kərbəla vaqiyəsi də baş verdi. Şəhidlər öz şirin canlarından keçməyini ilə dini yaşadırlar. Torpaqları qoruyurlar. Bu, axırıncı sözüm olsun. İmam Hüseynin aşurasında din yaralanmışdır. İslam dini aradan gedirdi. İmam Hüseyin Aleyhisselam qanun verdi, dinin yaşatdı. Bizim torpaqlarımız 30 ildir düşmənin ayağı altındadır. Bizə hörmətsizlik olunurdu, bizi aşırıyırdılar, bizim məscidlərimizi mındarlayırdılar. O məscidləri ancaq və ancaq paç qanlarla təmizləmək olardı ki, biz bunu gördük 44 günlük müharibədə. Şəhidlər bükülən qamətimizi düzəltdilər. Bizə danışmağı öyrətdilər və getdilər o məscidləri təmizlədilər. İndi bu günləri biz başlıca hər yerdə danışırıq və danışacaq biz bütün şəhidlərin, qazilərin qarşısında. Şəhid atalarının, şəhid anaların qarşısında baş əyirik. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə şəfa versin. Allah bayrağımızı hər yerdə uca eləsin. Allahın verən Quranın ehtiramına Allah bundan sonra məmləkətimizi, ölkəmizi müharibə ilə, aclıqla, fəlakətlərlə imtihan eləməsin. Assalamu aleykum və rəhmətullah və bərəkatuh. Salavat Peyğəmbər zamanınız üçün inşallah. Möhtərəm qardaşlar, beşin yarısında qəbr üstə ziyarətə gedəcəyik. Özdə gedəndə də piyada getməyəcəyik, maşınla gedəcəyik. Balaca maşın da var, böyük maşın da var, qazel də var, avtobus da var. İndi məsləhət bu cür olub, bu cür gedilsin. Öz salamatlığınızdan ötəri, salavat deyin inşallah. Allahümmə səlləm, Muhammed və Allah. Axum mənə işarə elədi ki, indi növbə sənindir, sən də 5-6 kəlmə öz bildiyindən danış. Valla nə bilirəm ki, nə varşam. Ancaq bir kəlam işlətmək istəyirəm ki, qalə Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm, midadül üləmə xeyrün min dimaiş şühədə. Peyğəmbər İslam sallallahu aleyhi və aleyhi və səlləm deyiblər, Alimin mürəkkəbi şəhidin qanından dəyərlidir. Biz şəhidi çox osaf edirik, vəsf edirik. Allah şəhidlərimizin ruhun bizim başımız üzrən kənar eləməsin və bizə həmişə duası eləsin. Görəsən, o şəhidlərin statusun, o şəhidlərin dəyərin, o şəhidlərin qiymətin, o şəhidlərin fəzilətin insanlara kim deyir? Sual. Alim deyir də. Alim deyir bunu.
alim o şehidi değerlendirir, cemaat eşidir. Yoksa alim demese, alim dese ki şehid hiç nedir, değeri yoktur, filandır, beş mekandır, onda kim şehide değer verir ay müəllim? Heç kəs vermez. Şehidin değerin yalnız ve yalnız Peygamberimiz deyir ki, alimler değerlendirirler, kaldırırlar yukarı. Alimler onları yükseğe kaldırırlar. Onların değeri çok çok yüksekti. Allah şehidlerimizi rahmet eylesin. O günleri bu kardeşimiz şehid atasının uşağının ilində o Sirabilli Hacı Fariz bir cümle işletti orada. Mən istəyirəm ki o ona hemen o sözü burada təkrarlayayım. Mənə çok təsir elədi. Çok əsər koydu. Mən elə biləm ki kimsə orada eşitdi o sözü. Eğer yaxşı qulaq asıbsa zihnində yaddaşında yaxşı qalar. Dedi ki bu kişidən sizi soruşurdum niyə belə sevinirsən, ondan sonra şensən, ondan sonra çok da kapalmamışsan filan. Dedi ki, az var, bilirsən ne var, ne var. Dedi, he, mən elə düşünmürdüm. Amma indi düşünmüşəm, başa düşmüşəm ki, nəhayət Allah bizim nəslimizin, bizim sülfümüzdən, bizim mayamızdan şəhid meydana çıxardı, şəhid. Her lütfeden özür istəyirəm. Her lütfeden, her sülbden, her nesilden şehit olmaz. İmam Hüseyin'le 1000 nefer gelmişti, bayağı kardeşimiz dedi. 1000 nefer gelmişti. Amma nə qədə qaldı? 66 nefer. Çünkü onların sülbünden şehidin gelmesi alınmadı. Kısmet döymüş. Onların bedeninde, onların kanında, onların lütfesinde şehidlik simvolu olmayıbdı. Bəli, elbette valideynler fəxr eləməlidir ki, Allah seni çok çok rahmet eləsin, ay inşallah mi? Ay Məşədi inşallah mi? Allah seni çok rahmet eləsin, fakir kişiydi, halal adamıydı, sakit adamıydı, mehriban adamıydı, dindar adamıydı, Məşədi de İmam Rıza ziyaretine gitmişti. Onun neslinden, onun lütfesinden, onun soyundan, onun kökünden Kamran gibi bir oğul meydana çıktı. Elə bil ki gül çiçək ekmisən, gül çiçək. Onun içinde bir tane əlavə bir tulpan çıkıp tulpan, kırmızı, ətirli. Bax, ona meyilli olursan, onun iyinə, gözəlliyinə heyran kalırsan. Kamran neslin neydi? Gözəlliyi simvoludur. Hələ nesli deyirəm. Amma ümumi götürsək əgər, ümumi. Bəli, Azərbaycanlarımızı, Azərbaycanımızın, torpağımızın, vətənimizin babada divarlara yapıştırıblar. Ay, hey, o da polkovnikindən tutmuş mayora kimi. Ondan sonra sadə əskərə kimi. Onlar bizə baxırlar. Onlar bizə baxırlar. Deyirlər, bak bizim şəhərimizə söhbə var neçə nəfər, 30 neçə nəfər adam, 40'a yaxın şəhidlərin şəkilinə baxdım səhərdən əmən. 40 dənə şəhidin şəkili hələ bizə baxır. Bizə tamaşa edir. Görün bizim barəmizdə nə danışırlar, nə deyirlər, nə üstünlük deyirlər, bəlkə bizi pis deyirlər. Əziz qardaşlar, bəli, o danışan natiqlər hamısı o sözə qayıtdılar, dedilər ki, bəli, torpağımız şəhidlərimizin qanı ilə təmizləndi, su ilə yox. Onların susuzluğu ilə təmizləndi. Donuz ferması eləmişdilər bizim cami məscidlərimizi, cümə məscidlərimizi, o ibadət xanalarımızı. İsmətimiz getmişti, xəcalətliydik. 5 tane erməni dığasının karşısında xəcalətliydik. İstər Rusiyada yaşayan Azərbaycanlılarımız, istər Ukraynada olsun, istər xarici ölkə, uzaq xarici ölkələrdə erməni lobbisi, erməni adamları fərəhlə danışırdılar ağzı dolu. Amma bizlər, bizim öz soydaşlarımız belə məzlum, yetim. Ondan sonra çılpaq halda, üzr istəyirəm, mənəvi cəhətdən, çılpaq halda onlara altdan yuxarı baxırdılar, bir söz deyə bilmirdi. Çünki onlar söz sahibiydiler. Çünki söz sahibiydiler, kişi. Amma
3000'ə yaxın şəhidlərimiz onların ağzını elə əzdi, elə dişlərini sındırdı, elə onları yerə yıxdı, elə onları əzdi. İndi kişinin oğlu, indi gör necə şərəfə layiq olub azərbaycanlılar. Allah rəhmət eləsin ulu öndəri. Mən o günlərdə bir şəhidin məclisində dedim. Rəhmətli Heydər Əliyev bəyanat verdi dünyaya. Ondan sonra Minsk-ı qrupuna, Ermənistana, o birisinə. Dedi, dünyada ən böyük, ən böyük statusu nədirsə, mən Qarabağa verirəm. Ən böyük statusu, siz də işitmişsiniz, elə deyir. Mənim tək televizorumda deməyib ki, hamısında deyil. Ən böyük statusu nədirsə, onu mən verirəm bunlara, ermənilərə. Amma gəl barışaq, torpaqlarımızı qaydasına salaq. Status verirəm də, onlar yenə razı olmadı. İndi onlar ona da razı olmadı. İndi düşüblər iməkliyə, qərbə yaltaqlanırlar, bizə yaltaqlanırlar, üzlərin yerə sürtürlər, xəcalət çəkirlər, burnlarının suyu tökülə-tökülə, gözləri xəcalət çəkə-çəkə. Ağlaya-ağlaya deyirlər, nə olar, bir cingana, bir cingana bizə status verin, bir cingana. O rəhmətli xalqəmi var idi, bu Əlbala, elə şəhid atasında, Sivarçı Əlbalami. O arada deyirdi, o talışlar, bahaş, cır bahaş, cır bahaş, yersən, şor yersən. İndi prezidentimiz deyir, heç belə-belə ucun, statusun ucundan da verməyəcəm sənə köpəy oğlu. Sənə nə status vermək? Status qutardı. Özü, perizdən özü dedi, dedi ki, Gorbacor oldu sənin darıcın. Elə bir söz dedi, Gorbacor. Gorbacor, yox, cəhənnəm demək. Gorbacor, cəhənnəm ol, yaxşıdır. Gənə biraz yola yoxundur. Gorbacor laf getdi o ayına çıxdı. Laf getdi o ayına çıxdı. Ona görə də, əziz qardaşlar, şəhidlərimiz, cavanlarımız şəhadədə yetişdi. Fəxr eləyir valideynlər, qohum əqrəbələr. Amma o şəhidlərimiz özü də fəxr eləyirlər ki, biz anabacımızın namusu ismətin qoruduq. Anabacımızın ismətin qoruduq, vətənimizi qoruduq. Ta inki gələcək nəslə onu ötürək, onlar bizi dəyərləndirəcəklər. Əslində, bax, məsələn, elə bir qəbrəstanlıq yoxdur ki, orada şəhid varsa, birinci cəmaat öz ölüsünün üstünə gələndə orada bir fatihə verir, sonra gedir öz ölüsünün üstünə. Niyə? Çünki şəhidin dəyər qiyməti öz ölüsündən üstün tutur. Öz ölüsündən üstün tutur. Bu şəhidə verilən ən gözəl qiymətlərdən biridir. Ən gözəl qiymətlərdən biridir, qardaşlar. Özdə bəyək dediyim kimi, hər ailəyə, hər evə, hər valideynə şəhid ocağı olmaz, şəhid qanı olmaz, bəyək dedim qardaşımıza. Hər adamın nütfəsindən şəhid meydana çıxmaz, qardaşlar. Olmaz. O xoş o valideynlərin halına ki, onların qanından şəhidlər dünyaya gəlib. Onlar İmam Hüseynin adaşlarıdırlar, adaşı. İmam Hüseynin adaşlarıdırlar. Bayaqlar o Hacı Cəfərin oğlunun üzrində dedim, qiyamətin günündə alimdən də sual olunacaq, peyğəmbərlərdən də sual olunacaq, imamlarımızdan da soruq sual olunacaq, müştəhiddən də, ondan sonra almasdan da məndən də. Hamıdan soruq sual olunacaq. Amma şəhidlərdən soruq sual yoxdur. Əksinə soruq sual, əksinə şəhidlər ictihad eləyəcəklər. Və iddia eləyəcələr ilahi, sən şəhidlik demişdin, biz də olduq. Biz də vətənimizi, namusumuzu qoruduq, İslamı bərpa elədik. Azərbaycan məsidlərində Allah-ı Ekber deyildi. O günlərdə Allah-ı Ekber deyildi. Ondan qabaq kimdə də Allah-ı Ekber deyilib namaz qılınırdı. İlahi, məndən sual eləyəcəklər, dedi, xeyr, səndən sual olunmayacaq şəhid. Əksinə şəhid bir neçə dəstənin özü ilə cənnətə aparmağa müvaffiq olacaq. Yetişəcək ona.
Allah şəhidlərimizi rəhmət eləsin. Ruhani qardaşlarımız var, qoyurlar da bir qədər 5-6 kəlmə danışsınlar. Allah dünyamızı əmin-amanlıqda qərar versin. Yazılırlar, babamdırlar, bəli. Ondan sonra Allah sizlərdən, bizlərdən razı olsun. Cəmaatımızın bura gəlişi adamın ürəyini açır. Hər kəsən öz iş yerindən, ondan sonra başqa bir problemləri var. Hamısını qoyublar, şəhidi məclisinə gəliblər. Bir də məsələm üçün Allah eləməmişsən. Burada şəhid yox. Ailənin üzvlərindən biri dünyasını dəyişsəydi, heç bu adamın 20-dən biri gəlməyəcəkdi. 20-dən biri gəlməyəcəkdi. Amma bu cəmaatın izdihamı, gəlirlər, gedirlər, bu şəhidin dəyər qiymətidir. Allah elimizdən də razı olsun, cəmaatımızdan da razı olsun, Allah köməyiz olsun. Öz salamətliğinizdən ötəri salavat deyirmişim. Növbə qardaşı Hacı İlhamın da o da 5-6 kəlmə danışacaq inşallah. İnşallah Hüseyin balamız inşallah şeyi da hazırlayıb. İnşallah qardaşımız balası inşallah Hüseyin bala şeyi deyəcək. Onun salamatlığına salavaz iş edir. Bismillahirrahmanirrahim. Şəhidlər günəş kimi nur çiləyir hər zaman. Şəhidlər günəş kimi nur çiləyir hər zaman. Şəhidlər gedən yolu bağlaya bilməz tufan. Şəhidlər el yolunda canını verib qurban. Şəhidlər qanları ilə boyayıblar torpağı. Şəhidlər zirvələrə qaldırıblar bayrağı. Şəhidlər yatan torpaq ocağa pirə dönər. Şəhidlər xiyabanı uzaqlardan görürlər. Şəhidlər ondan yer qərənfilə bürünlər. Şəhidlər bu dünyada dönərlər bir günəşə. Şəhidlər ölməz olur, yaşayırlar həmişə. Şəhidlər qeyrət tacı, ucalıq zirvəsidir. Şəhidlər haqqın səsi, azadlıq nəğməsidir. Şəhidlər yatan qəbir, istiqlal türbəsidir. Şəhidlər Tanrımızın sevdiyi bəndələrdir. Şəhidlər ölmür heç vaxt, ömrü dünya qədərdir. Şəhidlər candan artıq, sevdilər ona yurdu. Şəhidlər qoymadılar sənə ocağı odu. Şəhidlər qazandılar müqəddəs şəhid adı. Şəhidlər bu torpağın, bu xalqın qan yaddaşı. Şəhidlər igidliyin, hünərin yol yoldaşı. Şəhidlər verən vətən başını uca tutar. Şəhidlər verən millət hər arzusuna çatar. Şəhidlər gözəl yerdə, cənnətdə rahat yatar. Şəhidlər el obaya yol göstərən mayaqdır. Şəhidlər zülmətlərə nur çiləyən çıraqdır. Şəhidlər, siz ölümdən, siz qandan qorxmadınız. Şəhidlər, çətin anda siz candan qorxmadınız. Şəhidlər, qəlbimizdə qərar tutub adınız. Şəhidlər deyiləndə dağ da daş dağılır. Şəhidlər deyiləndə sellər sular çağlayır. Şəhidlər ana yurdun, qüruri iftiharı. Şəhidlər qorudunuz, hər an namusu arı. Şəhidlər insanların ucası bəxtiyarı. Şəhidlər qalxan yerə, qalxa bilməz hər yetə. Şəhidlər doğuldu ki, yaşasın ana vətən. Şəhidlər, siz qıydınız, kim qıyardı canına? Şəhidlər, siz döndünüz xalqın qəhrəmanına. Şəhidlər, çevrildiniz bir hünər dastanına. Şəhidlər, vətən sizə hər gün alqış söyləyir. Şəhidlər, Əziz Musa qarşınızda baş əyir. Salavat Peyğəmbərin Əhl-i Beytinə və onun gül cəmalına. Yaxşı, Hacı İlham qardaşımızın növbəsidir. Allah onun canı salam edilsin, barəsində salavat deyəcək. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in ve huve khayrun nasirun ve mu'in. Elhamdülillahi rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina ve tabibi kulubina ve şefi zunubina Ebil Qasimi Muhammed. Ve alihi teyyibine tahirine al-masumin ve lanetullahi ala atayhim etme'in ila qiyam yomiddin. Allah bütün şəhidlərimizi, Allah qərqi rəhmət etsin. Allah bütün yaralı əskər zabitlərimizə, Allah şifa inayət etsin. Və məndən öncə ruhani qardaşlarımız, əzizlərimiz çıxış etdilər şəhidlər barəsində.
Allah elmlərinə bərəkət versin. Allahdan istəyir ki, Allah şəhidlərimizi, şəhidlər sərvəri olan İmam Hüseyn əleyhissalamın süfrəsinə qonaq qərar versin. Sadəcə bizim də vəzifə borcumuzdur ki, şəhidin məclisində xidmət edək, gücümüz əgər söz deməyə çatırsa, şəhidlər barəsində bildiyimiz Qur'an ayəsi və hədislərdən sizlərin nəzərinə çatdıraq. Əlbəttə ki, əgər Qur'an kərimin ayələrinə diqqət etsək, əta üç qismə bölünür. Əta verməklik deməkdir. Bəzən Allahın ətası var, bəzən insanın Allah yolunda ətası var, bir də insanın insana ətası var. Əgər Allahın ətasına baxsaq, Qur'an-ı Kerim bizə çatdırır ki, İslam peyğəmbərinə sonsuz dedilər. As ibn Vail İslam peyğəmbərinə sonsuz dedi. Allah peyğəmbərinə ətasına diqqət edin Qur'an-ı Kerimdə. Allah deyir ki, Bismillahirrahmanirrahim, inna ətəyna kəlkovsər. As ibn Vail, sən mənim sevdiyim bəndəmə əbtər dedin, sonsuz dedin. Mən öz sevdiyim bəndəmə, mənim yer üzərində hüccətim olan peyğəmbərimə bir kövsər əta edərəm. Allahın verdiyi əta kövsərdir ki, onun qiyməti yoxdur. Kövsər, yəni, ya Rəsulallah, ey mənim peyğəmbərim, sənin nəslini dünyaya çatdıraram. Bütün dünyanın hər tərəfinə görsün, seyyid var. Peyğəmbərin nəslini Allah bütün yer kürəsində nə qədər insan var, seyyidlərin nəslini Allah orada bərqərar etdi. Allahın ətası kövsərdir. Bir də insanın insana verdiyi əta var. İnsan öz valideyninə canın əta edər. İnsan vətəninə öz canın əta edər. Bir də insanın Allah yolunda ətası var. İnsanın Allah yolunda ətası var. Əgər biz insanın ətası haqqında danışsaq, insan əgər Allahını dərk edirsə, Allahını tanıyırsa, insan gərək Allah yolunda canın verməyə hazır olmalıdır. Müqəddəsləri yolunda canın verməkə, əta etməyə razı olmalıdır. Baxız, diqqət edin, Allah şəhidlərimizin, bizim xüsusən də şəhidlərimizi Allah başlarını uca etsin ki, necə ki onlar bizim başımızı uzatdılar, onlar Əhl-i Beytin yanında, Peyğəmbər və onun Əhl-i Beytin yanında başı uca oldular, Allah da bizləri də onların yanında başımızı uca eləsin. Onlar canların əta etməli ilə Allah yolunda onlar bizim başımızı uca etdilər. Sadəcə mən Qur'an-ı Kerimdən bir ayə demək istəyirəm. Ayədə Allah-u Teala buyurur ki, Sümmə dənə fətədəllah Sonra buyur ki, fəkana qaba qavseyni av adna. Bu Qur'an ayəsində Allah Peyğəmbərin mərazı haqqında danışır. Peyğəmbər mərazə getdi. Mərazdan Cəbrail ilə bir yerdə dayandı. Cəbrail dedi ki, ya Rəsulallah, buradan artıq mən gedə bilmərəm. Qur'anın bu ayəsinin təfsirinə əgər diqqət etsiniz, Peyğəmbər Mərazdan qaydı və Cəbrail o həddən keçə bilmir.
Peygamber o yolu devam edir. Kur'an-ı Kerim buyurur ki, içim yay kadar okun yayı olur. Ondan da hatta böyle az kadar peygamber gitti. Cebrail dedi ki, gitsem kanatlarım yanar. Peygamber salavatullah Miraç'dan kayıttı. Oturmuştu mescitte, İmamsın Aleyhisselam geldi. Peygamber buyurur ki, Ente zeynu semavati vel arz. Sen göylerin ve yerlerin ziynetisin. Peygamberin sahabelerinden biri olan İbni Abbas dedi, ya Resulallah, sen değilsen mi göylerin ve yerlerin ziyneti? Peygamber bu ayeti, bu ayeti insanlara açıklıyor. Sahabe soruşur peygamberden, ya Resulallah, sen değilsen göylerin ve yerlerin ziyneti? Peygamber buyurdu ki, dedi ki, ben ki Miraca gittim, bir hedde dayandım. Cebrail bana dedi ki, bu hedden geçsem kanadlarım yanar. Ben o haddi geçenden sonra Allah o yerde benim, bana İmam Hüseyin Aleyhisselam'ın makamını gösterdi. Ben Miraç'dan kaydarken, Miraç'dan kaydarken Cebrail bana dedi ki, sen Hüseyin'e bu adla çağır. Ente, sen göylerin ve yerlerin ziynetisin. Sen göylerin ve yerlerin ziynetisin ki hiç kim onu dərk edə bilməz. Ona göre İmam Hüseyin Aleyhisselam şəhidlərin ağasıdır. Allah bütün şəhidlərimizi İmam Hüseyin Aleyhisselamla məşhur eləsin. Gözəl şairin iki misrası var, deyir. Her başta çətin mərkəzədə şuur Hüseynin, her dildə təcəlla eyləməz nur Hüseynin, her gözdən axan yaş, de gül əsbab-ı şəfaət, lazımdır əzadarıdə iman dayanət. İmam Hüseyin imanlı şəxslər dərk edər. Sonra şair buyurur ki, Kəbəy qəlb-i Hüseyində bir iradət vardı, Kəbəni tərk etdi, nə illət vardı, Kəbədən çıxmaq ilə zəmzəmi ağlatdı Hüseyin, çöllərə düşmək ilə aləmi ağlatdı Hüseyin. İmam Hüseyin için göylər də ağlayır, yerlər də ağlayır, bütün mələklər ağlayır. Sənin mənim ağlamaqlıma İmam Hüseyin ehtiyacı yoxdur. Bizim göz yaşlarımızın özümüzə xeyri var. Allah bütün şəhidlərimizi İmam Hüseyinlə məşhur eləsin inşallah. Assalamu aleykum və rəhmətullah və bərəkat. Salavat Peygamber zamanınız için. İşte ya. Kardeşimiz, konağımız, elm adamı, büyük elme malik olan Azizimiz Elma kardeşimiz çıxış edəcək. O da öz sözlərini, qəlb sözlərini deyəcək. Başsağlığını verəcək inşallah. Vaxtımız olsa yenə başqası Kərbəla Məhəmmədimiz də var burada. Salamatlığını ödəyir, salavat deyir. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. وبه نستعين وهو خير ناصر ومعين وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين سلام olsun Kərbələ qəhrəmanı İmam Hüseyn əleyhissalama. Salam olsun şəhidlər ağası Həzrəti Hüseynə. Salam olsun iki qolunu Allah yolunda verən Həzrəti Abbasa. Salam olsun Kərbəlada susuz ölən şəhidlərə. Salam olsun İslam, Qur'an, din, ədalət, qeyrət, namus, vətən uğrunda canından keçən şəhidlərə. Salam olsun Qarabağda Hüseyn, Hüseyn deyə-deyə şəhidli şərbətini içən şəhidlərə. Salam olsun qardaşımız Məşədi Kamran və onunla bir yerdə Azərbaycan üçün canını verən bütün şəhidlərə. Salavat zikr eləyək. Allah'a emanet olun.
Aziz Peygamberimiz ve onun paç ehli beytine, Kerbala şehirlerine ucalı salavatı çeker. Ağamız Mevlamız, yolun gözlediğimiz, intizarın çektiğimiz İmam Zaman aleyhisselamın da selametliğine salavat zikredeyim. Hamımızın burada toplaşmağına səbəbkar Şehid Kamran kardeşimizdir. İl mərasimidir. Onun ve onunla bir yerde çiğin-çiğine Allah yolunda, vətən uğrunda canından keçen bütün şehitlerimiz ruhların bizlere duası olmasına salavat zikredeyim. Axırıncı salavatı siz əzizlər, zəhmət çəkib şəhidə dəyər verib məclisdə iştirak edən müminlər, ruhanilər, din xadimləri, axsaqqallar, liman cəmaatı, uzaqdan yaxından bura təşrif gətirən məddah qardaşlar, qazilər, Qarabağ döyüşünün iştirakçıları, Kamran qardaşımızın silahdaşları, hamısının salamətliyinə və bu məclisdə verilən ehsanların, oxunan Quranların, deyilən duaların Allah dərgahında qəbul olmasından ötürü salavat zikredeyim. İlk növbədə şəhid qardaşımızın yaxınlarına, əzizlərinə və xüsusilə də valideynlərinə Allahdan başsağlığı diləyirik. Allah sizə ən gözəl səbri bu müsibətin, bu şəhadətin əvəzində əta eləsin. Bizdən qabaq qardaşımız burada çıxış elədi və digər ruhanlar da inşallah çıxış eləyəcəklər. Mən də elə başsağlığına gəlmişəm. Bir neçə dəqiqə şəhidlər barəsində vaxtınızı alacağım. Hayatta bütün insanlar kiməsə baxıb nəyisə öyrənir. Ümumiyyətlə, insan elə bir varlıqdır ki, hər gün bir şey öyrənir. Hər gün məlumatlarımız artır. Hətta alimlər, psixoloqlar buyururlar ki, uşaq dünyaya gələndən ilk növbədə ətrafdakılarla maraqlanır. Bir müddət böyüyəndən sonra görsən, uşaq evdə sual verir. O nədir? Bu nədir? Bəzən də valideynlər onun verdiyi sualdan yorulurlar. Amma bu insanın fitrətində, insanın daxilində bir Allahın qoyduğu qüvvədir ki, insan hər şeylə maraqlanıb, hərəsindən bir şey götürür, bir pay götürür. Həyatda bütün insanlar hamısının örnəyi var və ona baxırlar, bir şey götürürlər. İndi o örnək pis ola bilər, yaxşı ola bilər. Elə ona görə də Allah Teala Qur'an-ı Kerimdə bizlərə buyurur ki, Peyğəmbər sizə nümunədir. Həyatda necə yaşamaq istəyirsən? Hansı yolu seçmək istəyirsən? Şəhidlərə bax, örgən. Peyğəmbərə bax, örgən. Alimlərə bax, örgən. Hamısı özünə bir örnək götürür, ona uyğun da yaşayır. Kimsə deyə bilər, yox, mən özüm öz ayağım üstə durmuşam, heç kəs məni yox, belə şey yoxdur. Hamısının baxıb örgəndiyi bir böyük şəxs var. Çünki ona dahi baxır, ona özündən böyük baxır. Və yaşadığı həyatda çətinliklər zamanı, həyatda başına gələn işlər zamanı baxır, dönür ki, görün, bu necə yaşayır? Mən də ona baxım, o çıxış yolunu öyrənim. İndi ikinci mövzu çıxır ortaya, biz kimə baxmalıyıq? Bəzi insanlar həyatda kimə baxıb necə yaşamağı öyrənməyi batil, zalim, yolunu azmış insanlara baxıb öyrənirlər. Amma bizim dinimizdir, yox. Siz həyatda yaşamaq üçün ən gözəl insanları, həyatda müvəffəq yaşayır,
xoşbəxt olub dünyasını dəyişənlərə baxın. Ola bilər cavan da olsun, ola bilər qoca da olsun. Ola bilər, hətta baxıb örgəndiyimiz insan tanımadığımız adam olsun. Əsas odur ki, ona baxıb bir şey örgənəsən. Quran-ı kərimə əsasən bizim birinci həyatda onları özümüzə nümunə seçmək, yolunu getmək istədiyimiz adamlar, peyğəmbərlər, əhl-i beyt imamları, siddiqlər, salihlər və bir də şəhidlərdir. Şəhidlər bizə həyatda nümunədir. Biz onlara baxırıq, onlar kimi yaşamalıyıq. Necə? Şəhidlərimiz zülmə boyun əymədilər. Şəhidlərimiz heç vaxt başqalarına da zülüm etmədilər. Və bizə də öyrətdilər ki, siz də zülmə boyun əyməyin. Haqqınıza girsələr, təcavüz etsələr, torpağınızı, namusunuzu, qeyrətinizi, dininizi, Quranınızı sakit qalmayın. Haqqınızı həmişə müdafiə eləyin. Əgər torpağı müdafiə eləyən olmasa, başımıza Xocalı gələr. Əlimizdən Qarabağ, Şuşa, Ağdam gedər. Məscidlərimiz işğal olunar. Namusumuz taftalanar. Qız gəlinlərimiz əsir gedər. Dinimizə də gülərlər, imanımıza da gülərlər. Ondan sonra oturub ağlamaq, sinə vurmaq, mərsiyə vur, namaz qıl, Quranı əzbərlə heç birin faydası olmaz. Həyatda yaşayan insan özünə nümunə şəhidləri seçməlidir. Şəhidlərə baxmalıdır. Şəhidlər necə yaşadı? Onlar bu günləri sizə görə, mənə görə həyatda düzgün yaşamağımızdan ötürü canını qurban verdi. Və bizlərə də bunu öyrətdilər ki, siz də həyatda öz hədəfləriniz üçün istədiyinizə çatmaqdan ötürü qurban verməyi bacarın. Ona görə bizim borcumuz həyatda şəhidlərə baxıb şəhidlərdən örnək almaqdır. Necə ki Peyğəmbərə baxırdıq, necə ki Əhl-i Beyt imamlarımıza baxırdıq və bugün Kərbəla şəhidlərindən danışırdıq. Bizim şəhidlərimiz Kərbəla şəhidlərinin yolunu getdilər və Kərbəla şəhidlərinin yolunu da bizə göstərdilər ki, siz özünüz bu yolda sabit qədəm olun, möhkəm olun. Və bir gündə bu dünyadan köçəndən sonra, ahirətə gedəndən sonra, Allah Taalanın ədalət məhkəməsində, Allahın hüzurunda durandan sonra, daha bizdən sorğu-sual olunanda, elə sorğu-suallara cavab verə bilək ki, biz cəmaatdan əlavə Allahı da nəzərə alaq. Həyatda bəzən istəyirik yaşayaq ki, insanlar bizdən inciməsin, insanlar bizdən razı qalsın. Amma ən üstün budur ki, Allah bizdən razı qalsın. Allahın razılığı hər şeydən üstündür. Yoxsa əks halda Allah da insanı başına elə bir müsibət açır. Allah insanı elə bu dünyada başına elə bir bəla gətirir ki, insan axırda ümidini kəsir. Bütün qapılar üzünə bağlanır. Yenə də Allahın qapısına üz tutur. Şəhidlərimizin bizdən istəyi Quran-ı Kərimə əsasən, Peyğəmbər Əhl-i Beytinə kəlamlarına əsasən həyatda nümunə kimi yaşamaqdır. Qoy biz də öləndən sonra, biz də bir gün bu dünyadan köçəndən sonra cəmaat bizə baxıb nümunə götürsün. Cəmaat baxsın, çünki bax belə yaşamaq lazım idi. Bax belə ölmək lazım idi. Şəhidlər bizə necə yaşayıb, necə ölməyi öyrədənlərdir. Yalandan çox adamlar vətənpərvərlikdən danışa bilər. Çox adamlar yalandan böyük-böyük iddialar eləyə bilər. Amma imtihan zamanı, çətinlik zamanı görürsən ki, qabağa çıxan şəhidliyi seçən oğlanlar var. Şəhid Kamran qardaşımız o çətin dar gündə baxmayaraq ki, evdə ata-anası və əzizləri onun getməyinə bəlkə razı deyildi. Amma o bu yolu seçdi, ürəklə getdi. Və öz sözünü də əməli ilə göstərdi, əməli ilə. Və biz də həyatda yaşayanda sözümüzlə, əməlimizlə göstərməliyik. Şəhidlər bizlərə dünyada
bax nümunələrdir. Allahın verib Peyğəmbər Əhl-i Beytinə Allah bizləri həyatda təmiz yaşayıb, təmiz nümunə olanlardan qərar versin. Allah Teala bizləri Peyğəmbər və Əhl-i Beyti kimi yaşayıb, onlar kimi dünyasını dəyişənlərdən qərar versin. Allah Teala şəhid Kamran qardaşımız və onunla bir yerdə çiyin-çiyinə Allah yolunda, vətən uğrunda canından keçən şəhidlərimizin ruhunu şad eləsin. Allah Teala məclisdə iştirak eləyən, zəhmət çəkən, malı ilə, canı ilə, maddi mənəvi dayaq duran bütün qardaşlarımızın dünya və axirətin xeyr eləsin. Allah Teala məclisdə iştirak eləyən dəyərli ruhani qardaşlarımız, möminlər, ahsaqqallar, liman cəmaatı, mən həmişə deyiləndə görmüşəm elə bu qapıda, bu şəhidin qapısında cəmaat izdihamla andır. Bu şəhidi olan dəyərdən xəbər verir. Bu şəhidin Allah qatında hörməti ilə yanaşır. Cəmaatın şəhidi olan məhəbbətidir. O məhəbbəti pulla qazanmayıblar. O məhəbbəti dünya ilə, heç bir şeylə, onlar ancaq o məhəbbəti Allahın verdiyi o hörmətlə qazanıblar. Allah bu hörməti heç bir şəhid qardaşımızın ailəsindən almasın. Allah Teala qazi qardaşlarımız, yaralı qardaşlarımız ki, onlar da bugün canlı şəhidlərdir. Onlara da şifaya acil inayət eləsin. Və bugün də səngərdə düşmənlə üz-üzə çox ağır bir şəraitdə, soyuqda, səngərdə duran əskər qardaşlarımızı sabit qədəm, möhkəm və düşmən gülləsindən hifz eləsin. Allah Teala tezliklə bayrağımızı Xankəndində Azərbaycan bayrağını və azan səsini ucaqsın. Allahın verib Peyğəmbər Əhl-i Beytinə xatir Allah Teala bizlərə də öləndə şəhid kimi ölməyi nəsib eləsin. Allahımıza razı olsun, salavat zikirləyək. Rəhməllahu limən yəqrəül Fatihə. Azadarlığa gələn qardaşlarımızı salamatlıqdan ötəri salavat deyin inşallah. Allahümə sələm. Məhəmməd ziyarətə də maşınla gedəcək inşallah. Ya Allah. Auzu billah minəşşəytanirracim. Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aleyhil azim. Allahümme ikyâka na'budu ve ikyâka nasta'in. Allah bütün şehitlerimize ve Kamran balamıza da Allah şehadetin mübarek eylesin. Allah onları İmam Hüseyin aleyhisselamın qonaqları qərar versin inşallah. İmam Səccad aleyhisselamın Səhifə-i Səccadiyyədə 27. duasında vətən barəsində, şəhidlər barəsində, ordu barəsində və orada vuruşanlar, döyüşənlər barəsində gözəl bir ibarət var. O ibarəti biz elə bu 44 gün müddətində ki, döyüşlər var idi. Mən onu öz statuslarımda da paylaşırdım və onu ərəb dilində özüm hər gün oxuyurdum. Və onu Azərbaycan dilində, ərəb dilində oxuya bilməyənlər, hətta Azərbaycan dilində də belə oxuyanlara mən məsləhət görürdüm. Çox gözəl bir duadır. Bəlkə də yox, yəqinən biz belə bir dua dilimiz, fikrimizdə ola bilməz belə bir dualar. Bizim dualarımız elə həmişə gündəlik eşitdiyimiz dualardır ki, Allah şəhidlərimizi rəhmət eləsin, valideynlərinə səbr inayət eləsin. Amma İmam Səccad əleyhissalamın böyük bir mətində gözəl bir duası var ki, ordular barəsində, İslam orduları barəsində, onlar ki, müsəlmandılar, müsəlman torpaqlarında çalışırlar, müsəlman torpaqlarında vuruşurlar və şəhid olurlar. Onlar barəsində geniş bir duadır. Bu çox gözəl bir duadır. Mətninin bir hissəsin, mən vaxtımız azdır deyə mətnin bir hissəsin mən sizi için tercüme edirəm. Buyurur ki, İmam Səccad aleyhisselamın Səhifə-i Səccadiyyəsində ustadlar çox gözəl bilir bunu. Hər bir beytin özündə duanın axırında, əvvəlində İmam Səccad aleyhisselam salavat göndərirdi. Məsələn, Allahümme salli ala Muhammedin və ali Muhammed və həssin suur el-muslimine bi izzətikə və əyyid himayətəhə bi quvvətikə və əsbiq ətayahum min ciddikə. Çox gözəl bir duadır İmam Səccad aleyhisselam. Buyurur ki, ilahi, müsəlmanların o mərzləri ki var, torpaqları ki var, onlara
izzet verginen o torpağları möhkəm eləginən, o torpağları, orada duranları, orada qalan əskərləri, orduları, onlara səbir və qudrət və qüvvət inayət eləginən və onlara buyurur ki, ilahi, onların ədədlərin artır. Yəni, ora döyüşə gedən insanlar. Necə ki, müharibə dövründə biz gördük, yəni səfərbərlik oldu, amma artıqlaması ilə minlərlə insanlar ki, səfərbərliyə əmirdən də qabaq hazır idilər, hələ əmr olunmamışdan qabaq insanlar öz adlarını müharibəyə yazmışdı. Bu, İmam Səddəd əleyhissalamın duasında bunu qeyd edir ki, o müharibədə iştirak etmək istəyənlər və orada vətəni qorumaq istəyənlərin sayın artırginən və onların silahların kəsici və silahların atışın dəqiq qərar verginən. Allah Quranda da buyurur ki, və ma rəməytə iz rəməytə və lakinəllahə rəmə. Bir müsəlman bir şəxs əgər gülləni atarsa, öz torpağına xatir, öz qeyrətinə xatir, öz vətəninə xatir, öz millətinə xatir, hər hansı bir gülləni atarsa, o gülləni Allah buyurur ki, sən atdın, amma o gülləni mən vurdum, hədəfə çatdırdım. Çox insanlar var, döyüşlərdə ola bilər, onlar silahdan istifadə etsinlər, hər hansı bir silahlardan istifadə etsinlər, amma gedib hədəfə çatmaz. Allah buyurur ki, bu müsəlmanların atdığı o güllə ki var, o gülləni düşmənin o qurduğu o səngərlərə, düşmənin canlı qüvvələrinə mən onu gedib çatdırıram. İmam Səddəd əleyhissalam da onu buyurur ki, buyurur ilahi, o müsəlmanlar ki öz torpaqlarında, öz sərhədlərini qoruyurlar, onların atdığı güllələri hədəfə yetirginən. Hədəfə yetirginən və buyurur ki, onların ətrafın möhkəm qərar verginən və onların işlərin asan qərar verginən, onların qəlbində o qorxaqlıq, o narahatçılığı, o istirabı götürginən, onların qəlbləri ki, ailələrinə bağlıdır, ki, qorxurlar ki, məsələn, çox insanlar ola bilər, getsin döyüşə, orada peşman olsun, qorxsun, narahat olsun, döyüşdən qaçsın, uşaqları gözünün qabağına gəlsin, həyat yoldaşı gözünün qabağına gəlsin, ata-anası gözünün qabağına gəlsin, oradan qayıda bilər. İmam buyurur ki, ilahi, o sevgi ki var, onları bu vətəndən ayırır, onların uşaqlarına bağlanır. Onlar o uşaqlarına bağlandığına görə, valideynlərinə, evlərinə bağlandığına görə, o həmin sərhədi, o döyüş meydanını tərk edib getmək istəyirsə, o məhəbbəti onların qəlbindən çıxar, ta ki onlar orada döyüşsünlər. Orada döyüşsünlər. Yəni, bizim dualarımıza baxırıq, mən yenə təkrar edirəm bu sözümüzü. İmam Səccad əleyhissalamın bu duası o qədər geniş duadır ki, Allah şahiddir, hər gün mən bu duanı oxuyardım. Gündə neçə dəfə oxuyardım və Azərbaycan da tərcüməsində bunu yayırdım ki, cəmaat oxusunlar. Şükür olsun Allaha bizim dualarımızın sayəsində, bizim igid əskərlərimiz 44 gün müddətində torpaqlarımızı düşmən tapdağı altından, ayağı altından azad elədilər. Bugün onların qanları bizlər üçün bir laləyə dönüb, bir çiçəkdir, bir gülistandır. Bu cür rahatlıqda, bu cür gülistanda, bu cür biz aramcasına biz yaşayırıqsa, amma bizim o qəhrəmanlarımız olmasaydı, o qorxunu düşmənin qəlbinə gedib sirayət etməsəydi, Allah onların qorxusun düşmənin qəlbinə salmasaydı, biz burada rahat otura bilməzdik. 89-cu ildə, 90-cı il, 91-ci ildə elanlar gəldi, məlumatlar gəldi, ermənilər gəlib artıq Bakıya az qalıblar. Hər kəs bir mətbuatlarda məlumatlar verirdilər. Evimizin içində biz qorxurduq. Hara Lənkəran, hara fərz elə 300-500 kilometr uzaqda döyüşlər gedir Qarabağ bölgəsində. Yəni, evimizin içində biz hər zaman qorxurduq. Amma
İmam Səccad Aleyhisselam buyurur ki, ilahi, onlara kömək ol günən, onlara yardım göstər günən, onları dar günündə çarə düşünməyə, düşüncə ver günən. Görürsən ki, əskərlər danışarlar indi, bizim gələn zabitlərimiz, qazilərimiz danışırlar, deyir, bizi mühasirəyə almışlar. Buyurur ki, həmin o yerlərdə onlara düşünməyə çarə, ki o fikirləri çox geniş şəkildə fikirləşə bilsin, meydandan yəni yaralanmamış, meydandan qalibcəsinə o çıxa bilsin, düşməni məğlub edə bilsin. Bütün məsələlərdə İmam Səccad əleyhissalam Allahı onlara yar və pənah olmasına yardım diləyib və həmişə istəyib. Allaha and verək öz izzət-i cəlalına. Allah qazilərimizə şəfa inayət eləsin. Hal-hazırda indi sərhəd boyunda olan əskərlər, zabitlərimizə Allah qudrət, qüvvət, bəsirət, onlara bütün öz lütfin inayəti onlardan əski etməsin inşallah. Allah şəhid ailələrinə səbir inayət eləsin. Allah şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur etsin inşallah. Və salamu aleykum və rəhmətullahi və bərəkatuh. Salavat Peyğəmbər zamanına deyib. Allahümmə sallallahu Muhammed və Allah. Ruhanilərlə birlikdə burada bu məclisdə nə qədər iştirak edənlər var, zəhməti, xidməti olanlar var. Hamısını salavatlarına ötəri salavat deyib inşallah. Allahümmə sallallahu Muhammed və Allah. İnşallah indi Fatihə veririk. Həm sonra oxuyuruq, qəbrüstə ziyarətə gedirik. Maşınlar, avtobuslar, qazelilər çöldə dayanıb, piyada getməyəcəyik. Məsləhət bu cür olub ki, maşınla gedək. Ayağımız əziyyət olmasın, onun üçün yolda zadda palçası çoxdur. Rəhmə Allah ölümən qariyəl. Fatihə.
gelenlerin, kursağına gelenlerin, ondan sonra metinsin idare olunmasına xidməti zəhməti olanların, şoförlerin, hamısının salamatlığından ötəri salavat deyin. Allah'ım. Möhtərəm qonaqlar, indi fatihə veririk, başsağlığı verib, əyləşirik içərdə. Quran tapşırılır, ardıca Qoray verilir, ondan sonra metinsimiz yenə də davam edəcək. İlə maşallah, zuvayla. اللهم صل على محمد وآل محمد. آمين. رب اغفر لي ولوالدي وللمؤمنين يوم يقوم الحساب. آمين. الله وحدك وأحسن عزاك ورحم متوفاك. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات. آمين. المرحومين المغفورين الشهيد. آمين. فاتيتي مع الصلوات بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وآل محمد تقبل الله الله قبول الأسين الله درجة الأسين Allah bütün şəhidlərimizi Kərbəla şəhidləri ilə bahəm eləsin inşallah və onların ruhlarını sizlərə, bizlərə, bütün ölkəmizə, bütün müsəlmanlara duaçı qərar versin inşallah Allah. Verilən əsərlər dərəcə istiqabəti qəbula çatsın inşallah. Hüzur xalığa gələn cəmaatımızın, başsağına gələn xalqımızı Allah eliyidən əsir eləməsin. Qardaşımız Ceyhun'un Allah canı salamət eləsin. Allah qalan balalarının canı salamət eləsin. Allah onu bizə çox görməsin. Allah ömrün uzun günün xoş eləsin inşallah da Allah. Dünyamızı Allah əmnamanlıqda qərar versin. Düşmənlərimiz ermənilər və onların havadarların Allah da Allah tezliyicə zəlilimiz məhil eləsin inşallah da Allah. Allah ölkəmizə əmnamanlıq qismət eləsin. Arzu eləyək ki, yaxın bir günlərdə, aylar yox, yaxın günlərdə Xankəndində, Xocalı məscidində ibadət itaat edək inşallah. Allah müvəffəq eləsin, sağ olun. Allah razı qalsın.